anası adını evladını qoyub. Beləsi adını evladını qoyub. Necə ki özgənin nəfəsin duyub. Evlənib arvadın sözünə uyub. Atasın anasın atan görmüşəm. Allah Taala qəddinizi əyməsin. Amin inşallah. Allah Taala qəddinizi əyməsin. Dostu deyil dostun qədrin bilməsin. Ay qardaşlar, ay dostlar, xətrinizə dəyməsin. O qədər dostlardan yalan görmüşəm. Analar olsa da həsrətdən xəstə. Analar olsa da həsrətdən xəstə. Övladın gözləyir o son nəfəsdə. Qeyrətin üstündə bağlı qəfəsdə. Ömürlük türmədə yatan görmüşəm. Mən belə oğullar kalan görmüşəm. Mən belə oğullar kalan görmüşəm. Kim deyir zəhmətin damalıyıq biz? Atanın oduna yanmalıyıq biz. Onu yer üzünün Allahı sanmalıyıq biz. Ey atasın qədrini bilməyən övlad, heç sənə Allah da eyləməzim daha, heç sənə Allah da eyləməzim. Heç olsun. Necə ki özgənin qızın sevirsən, necə ki özgənin qızın sevirsən, öz doğma atana ağız əyirsən, evlənib özgəyə ata deyirsən, heç adama ata olarmı yad? Ey atasın qədrini bilməyən övlad, heç sənə Allah deyiləməzim da. Günəşdəy qapına saçanın yoxdur, dar gündə qapına qaçanın yoxdur, atan yox qapını yaçanın yoxdur. Demək ki xanən olubdur bərbad. Ey atasın qədrini bilməyən övlad, heç sənə Allah deyiləməzim daha. Allahın işinə qarışmıram mən, atasız dünya ilə barışmıram mən. Kiminsə dilindən danışmıram mən, mənim üçün başımın tacıdır ata. Yüz qolluq desə də yüzünü yeşit, ondan məsləhətin düzünü yeşit. Dur qolluğunda sözünü yeşit, Məşəd Kərbəlayı hacıdır ata. Bizim üçün başımızın tacıdır ata. Buyur əmin, bağışla. Əsəl, başladır əmin.